Abşeron rayonu Atyalı qəsəbəsinin sakini Samir Əkbərovun yaşadığı ev qəzalı vəziyyətdədir. Şikayətçinin sözlərinə görə evin hazırki duruma düşməsinin səbəbkarı Azərsu şirkətidir. Belə ki, şirkət onun evinin yaxınlığından su xətti çəkdikdən sonra evdə böyük çatlar əmələ gəlib. Şikayətçi problemlə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsə də problemi həll olunmayıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. İki metr zabor çöküb aşağı, çöküb və bizim evə də deyirlər ki, sizin evdə çökmə zad yoxdur. Baxın, faktdır, hər şey göz qabağında. Darvaza deformasiya olunub. Çardaq 37 metr uzunluğunda. Çardaq tamam deformasiya olunub. Bütün yağan yağış hamısı evin içindədir. Evə dəymiş ziyanı da ödəməkdən imtina edirlər hamısı. Neftçi inşaatçı MMC şirkətidir. Azərsu tərəfindən verilmiş şirkətdir. Faiq Zeynalovdur şirkətin rəhbəri və oğlanları da bir qrup şəkilində şirkət yaradırlar. Baxın, bizim yaşayışımız 7 aydır budur. Xahiş edirəm, köməkli eləyəsiniz. Nəzər alasınız. Ev 1 metr düşürdü. Məcbur eləyəndən sonra ev açıq həyat açıq qalmaması üçün məcburu başdan getdi gəlib. Bu da yaşayış otağıdır. Tamam uçub dağılıb. Və dəymiş ziyandan da imtina eləyirlər, heç kim də eləmək istəmir. Baxın, evin çatlarına baxın. Görün, düz başdan ayağa qədər hamısı çatdır, ondan metrinə qədər aralaşır. Baxın. Çarxdan imtina eləyirlər. Tamam nəmişdir. Yuxarıdan gələn su hamısı evimizin içindədir. Görün nə qədər əyilib çardaq. Baxın. Bu evin deyirlər qəzasızdır, qəzalı deyil. Bu evdə yaşamaq olar olmaz. Çox qəzalı vəziyyətdir. Heç bir Azərsu və Faiq Zeynalov cənabları gəlib deyirlər ki, sizin evə heç bir ziyan dəyilməyir. Mən də bu evin sökülüb yenidən tikilməsini demişəm, hamısı da imtina eləyir. Sözdən qaçırlar. Baxın, çox xahiş edirəm.